Salam, hörmətli tamaşaçılar, dəyərli dinləyicilər. Xalq televiziyasının, xalq radiosunun ənənələrini davam elətdiririk. Yenə studiyamızda qonağımız var. Bugünkü qonağımız müasir Azərbaycan mədəniyyətinin ən görkəmli simalarından biri. Xalq artisti, professor, şöhrət ordenli, şərəf ordenli bəstəkar, prezident təqaüdçüsü, ölkəmizin və xalqımızın ən tanınmış şəcərlərindən olan, sülalələrindən olan Başxanovlar nəslinin nümayəndəsi görkəmli ustadımız Tofiq Başxanovdur. Tofiq müəllimi bugün studiyaya dəvət eləməkdə məqsədimiz əslində Heydər Əliyev ili ilə bağlı söhbətlər yazmaqdır. Ancaq biz bəzi başqa suallarımız da olacaq, onları da verəcəyik. Bəzi başqa suallarımıza da cavab almaq istəyəcəyik Tofiq müəllimdən. Hər halda bu il Heydər Əliyev ilidir. Ulu Öndərin ad günü 100 yaş tamam olsa da ilin axırına qədər bu yubiley tədbirləri davam edir və bu münasibətlə görkəmli ustadımızdan, sənətkarımızdan Heydər Əliyevlə bağlı xatirələrini eşitmək istəyirik. Buyurun Tofiq müəllim. Əvvəla məni bura studiya dəvət etdiyinə görə Xalq qəzetinin baş redaktoru Əflatun müəllimə öz minnətdarlığımı bildirirəm. Bu birinci. İkinci, bugünkü verilişdə ümummilli liderimiz Heydər Əliyev haqqındadır. Onu demək lazımdır ki, Heydər Əliyevin 100 illiyi bu bir növ bayramdır. Azərbaycan xalqının bayramıdır. Elə əsrlərdir bu bayramlar davam edəcək. Ona görə ki, Heydər Əliyevin Azərbaycan xalqına o qədər yaxınlığı olub ki, bu heç kimdən böyüdə tutmuş kişiyəcən, heç kim yerindən çıxmaz. Heydər Əliyev haqqında danışmaqdan biraz keçmişi mən qayıtmaq istəyirəm. Çox yaxşı olar, xatirələr daha yaxşı olar. Xatirələr kimi. 1940-cı ildə Azərbaycan Dövlət Konservatoriyasının yeni binasının açılışı oldu. O açılışda, deməli, Üzeyir Hacıbəyovun təşəbbüsü ilə istedadlı tələbələrin, şagirdlərin məktəbi idi. Onda da demək olar ki, iki şöbə idi. Rus şöbəsi idi, Azərbaycan. Azərbaycan şöbəsində çox azca miqdarda tələbələr, şagirdlər vardı. Mənim nə üçün bunu deyirəm, yadıma gəlir. Onda böyük ziyalılarımızın uşaqları da o məktəbdə dərsə gəlirlər. Amma Rus dilində oxuyurdu. Səməd Uğrunun üç evladı, Yusifdi, Vaqifdi, qızıydı, Məmməd Rahimin oğlu, sonra Anar, uşaq ikən məktəbi orada qutarıb. Yəni demək istəyirəm ki, bütün ziyalıların evlatları orada dərsə gəldilər. O cümlədən də mən o vaxtlar bilmirdim, maşınla gələn bir şagirdə vardı. Dilər bu Gülara Əliyevədir. Deməli, atası da o vaxtı məşhur adam idi, Əziz Əliyev. Bu Əziz Əliyevin qızı çox istedadlı idi. Onun üçün də onun istedinə baxaraq bizim müdiri Profesor Köcəbxan Səfəliyev idi. O öz sinifinə getirdi. O gəlirdi, bir yerdə görüşürdük, bir yerdə gedirdik konsertlərə, söhbət edirdik. Elə vaxt gəldi ki, mən bəstəkarlığına məşğul olanda 50-ci illərdə mən neçə mahnı yazmışdım. Gülərə deyik, çox gözəl piyanoda o çalırdı o mahnıları. Sonra mənə bir gün dedi ki, tabi bunları gəl hazırlayaq, radioda, səs yazmada bunları orada göstəriyim. Onda da bir oxuyan vardı, Firidun Melkiyev. Böyük həyatda da oynayacaq. Onun yaxşı səsi vardı. Onu hazırladıq. Evlərinə hər həftə şənbə günü gedirdik. Bu şənbə günü gedəndə mərhum Əziz müəllimlə də görüşürdük. Onun iki oğlu vardı, iki qızı vardı. Gülərə Əliyev də çox belə sadə idi, həddindən artıq. Həmişə bizi gələn kimi çay stolunun ətrafında oturdardı. Sonra deyərdik, keçirik məşqə. Bu məşqlər yaxşı ki, həyatda qaldı. Onları yazdırdıq radioda. İndi də
Onun hakkında gazete de çıkmış, Halk Gazetesi'nde. Gürer Eliyev'in ifasında Tevfik Başkan'ın 5 manisi. Ben çok nice diyorlar. Onun yaratıcılığına o kadar heyran olmuşsun ki sonradan gördüm ki ansambl yaradım. Gürer Eliyev'in. Bu aile çok indi sahaları öz yerinde. Musiki'ye çok yakındılar. Mesela o vakti Güler'e konservatuvarı bitirenden sonra demeli müdafiye için hazırlaştı. Müdafiyede de musiki nereye kadar olduğu için onun elmi rehberi benim dostum bestekar Nerman Mehmetov'un hayat yoldaşı Elmira Basoy'di. Bu kısa bir müddette demeli hazırladı işi. Müdafiye edildi. Düzdür ben o müdafiyeden sonra olmadım. Nerman neyin alakadar olduğu yine bilmem. Nerman diyor ki evlerine partiyi. Orada da onda Zerife Hanım'ın hayat yoldaşı Heydar Aliyev'in bir yerde o stolun arkasında olup çok maraklı o demeli geydiribler. Özde musikiye çok yer veribler. Güler'e çalıp Heydar Aliyev okuyor. Zerife Hanım piyanonun arkasında çok güzel mahnılar çalırmış. Yani demeysem ki önce ben bu aileye yakındım, 50. yıllardım. Sonra böyle oldu ki 1968. yılda ben bir bestekar kimi Hazar Baladesi baletini yazandan sonra bu tamaşa her ayda bir 15 defa gösterilirdi. Onun da içinde bu bayramlarda, Hazar Neftçiler altında. Beri, bayramlarda, yubileylerde. Hamsında gösterildi tamaşa. Yubileylerin de 69. yılda bizim ümummilli liderimiz Heydar Aliyev devlet başçısı olanda bütün tamaşaları gelirdi. İster dram tiyatrına, ister opera balet tiyatrına gelirdi. Ben onu orada görürdüm tesis. Böyle oldu ki geçmiş 2. yılda bizim konservatuvarın 50'liği oldu. 50'liği olanda opera tiyatrında oldu. Orada da benim tamaşam da gösterildi. Heydar Aliyev çıkış yerinde de demeli Azerbaycan bayrağında ben dekan işliyordum. Bana verdiler ki sen bunu götürmelisin. Hele o vaktan nice diye böyle salamlaşırdı. Hal ehval soruşurdu. Çok soruş. Sonra böyle oldu ki 70. yıllardan sonra Heydar Aliyev tez rayonlara gelirdi. Gedende de özü yine tek getirdi. Sanat adamlarını yapardı, ince sanat işçilerini. Yaradıcı ziyanlar. Şairler, heykeltıraş, ressam, bestekar. Bestekarlardan da bana nice deri çok Allah-u Teala o vakti yaxşı şey, imkan verdi ki görüşüm. Her görüşte çok güzel bizi karşılayırdı. Mesela ahırıncı olan ama onun şekilleri de var bende. Ahırıncı görüşte Yevlak'ta düştük. Heydar Aliyev'in öz ayrıca yeri vardı, imatkarı vardı. Bizi de o yakınlıkta otele koymuşlar. Heydar Aliyev hemşire seher kalkozları getirmişten kabağa duranda biz sırayla düzülmüşük. Heydar Aliyev çıkandan sonra gelirdi bir bir salamlaşırdı ve dedi ki bunlar yemeğini verin sonra gelin. Mütlak. Yemeği de daha hediye bulağı yok diye. Ne istiyorsan. Bir gün kalkozda giden de Heydar Aliyev Çin'e defter 6 saat ayak üstünde danışırdı. 6 saat kalkozçular için. Arada Pelin balıcı olan da çağırırdı ki kalkoz serdini ki bu incesel şişleri aparın. Lazımlı derecede bunlara kulluk edin. O da yattan çıkmır diye bizim meşgidimizde diyordu. O da onun danışığında şirinliği vardı. Adamı cezbeliydi. Ondan sonra kaydanda yığıştır bizi. Kalkozda da kebap hazırlamışlar. Yiyip içmiş. Gelen yer Heydar Aliyev sözcüm bizi teşkilatlardan ki bunların akşam yemeğini vermeye lazımdı. Ay evlere bu yakındı girdiler. Yok olmadı. İncesanet içkileri
Aral da sevirler. Güle güle. Ondan da koyayım. Hoş bir aura yaratırdı her işe. Hanımla işte, sohbet. Yanına çok. Sonra oturup incesine şeylerde yani instruktör erişmişti. Yadımda da öyleydi. Kimdi? Azaz Şerifov'du kimdiyse. Başlayırdı bir Eydar Ali ve gösterdi ki bu Frankestri. Bu böyle diyor, öyle diyor. Mene çatan dedi lazım diyor. Başkan olarak hakkında ben özüm danışacağım. Düz 40 dakika senin defter. Abbas Kulağa başkan ol, tarihini ezber bilir. Sonra geçti Ahmet Başkanova. Sonra geçti Tofiq Başkanova. Ben özüm kazada çıktım. Özüm de oturmuştum. İsen Mehmetov da oradaydı. Onun yanında erişmişim. İsen'in yanında erişen de onun benim familyam diye lazımdır. De İsen'in yanında erişen de Tofiq Başkanova. Yani demiştim ki ne kadar büyük dikkat getirdi. Bütün sahalarda büyük dikkat getirdiği kimi ince sanata, musikiye büyük fikirler. Mesela bir iki misal çekeyim. Bir gün Müslüm Magomayev Moskova'da yaşayarken Heydar Aliyev de orada büronun üzvü olduğu vakte onların tesis konağı olurdu. Böyle olur ki Bakı'ya gelende bunun Müslüm Magomayev'in mahnılarını Ümum İttifak Radyosu ve Televizyası başlık kimi verdi. Bu Heydar Aliyev'in çok hoşuna gelirdi. Azerbaycan bestekarının eseri seher seher seslerini gösterilir. Müslüm'den soruşu ki, Müslüm sen Azerbaycan bestekarları ikranın yüzüsen, yok. Niçin yok? Senin mahnıların bütün Rusya, bütün Sovyet ölkesi bakır, sen de onun üzüldürsen diyor, yok üzüldürüm. Getirir, zen geliyor bizim Sedra. Onda da Tofiq Kuliyev, Kara Karay ve Evez eliyirdi. Tofiq diyor ki, beli, Heydar Ali, eşitem. Siz Müslüm Magomayev Bey niçin kabul edemiyorsunuz? Diyeyim, Heydar Ali, biz o adamı kabul edirken Erzir'e yazsın. Erzir'siz hiç kimi kabul edemiyorsunuz. Üzünü çevirdim Müslüm'e. Değil ki erze vermişsendir yok. Açtırca ti kolumu maror çıkıyor. Bu çok güzel misaldı. Tofiq Kuliyev'in de şahsi dostluğu var idi Heydar Aliyev'in. Çok yakışım nasipetler İndi var. İndi ondan da danışın. 41. yılda Azerbaycan Divizyası'ndan da bir hissesi Tebriz'deydi. Şairlerden de vardı orada çok adam vardı. 5 ay. Kılman Musayev'de gazete açmışlar. Evet. Bu Tebriz'de olarken neyse diyeyim isteyeyim. Tofiq Kuliyev'le münasebetler. Bəli. Oradan buraya Tofiq Kuliyev'in yarattığı caz orkestr vardı 40. yılda. Onu gönderdiler Tebriz'e. Bizim eskerlerimiz için konser versinler. Konser verildiler Nakşivan'da. Gelende Nakşivan'a düşürdüler. Nakşivan'ı belli. Nakşivan da çok güzel bu konser keçiğinden sonra deyir Tofiq özü mənə danışdı. Cemaat deyir, mənim işlerim getdilər. Mən deyir, tərrəmişdim çox. Çıxdım bayrağa, papiro çıxayım, çiğnimi saldım bu pəncəyi. Ki, biraz quruluntun. Çox sigaret çəkirdi. Deyir, gördüm ki, o kənarda üç cavan oğlan dayanıb. Deyim, dayanıb söhbət edirlərdi. Bir de görün, biri ayrıldı, gəldi yanıma. Tofiq məlim, sizin bugünkü konsertiniz o kadar büyük zevk aldık ondan ki biz hayatımızda birinci defa da böyle şeyleri görüyoruz. Diyor oğlum halal olsun bizim borcumuzu halkımıza hizmet edeyim. Bu yine görüşüm çıkıyor. 40 yıl geçenden sonra Heydar Ali diyor ki Tofiq Ali yadınıza gelir Nakşivan'da olanda bir cavan oğlan sizin yanınıza gelmişti diyor yadımda da. Diyor, birisi kimdi diyor. Diyor, o mendim. Ondan sonra gülür ki, babam 40 yıl geçen nasıl nice yanında kalır. Hatta Tofiq Kuliyev'in yubileyinde de Heydar Aliyeviç demeli çıkış edildi. Böyle onun faaliyetinden, onun insanlığından çok münasebetleri yakşıydı. Çok samimi söhbet edilmişti o yubileyde yardımladı. Bizim musiki, incesanet ve büyük kıymet verdiğimizin sebepkarı Heydar Aliyev oldu.
hiçbir respublikada o kadar sosyalist emek kahramanı olmamıştı. Medeniyet xadimleri arasında. Medeniyet xadimleri. Hele bestekarlardan Qara Qarayev, Fikret Emirov, Niyazi, Rəşid Beybutov, yazıçılardan Süleyman Rahimovdu. Mən ne bileyim, o kadar saymak olar ki, hiçbir yerde yoktu. Hamısı Heydər Əliyev için dikkatine göre. Elə sizin nesilden de həm rəhmətli Əhməd müəllimə, həm sizə fəxri adları verir. Bəli, onun qatını bir tərəfə. Mən istərdim ki, Heydər Əliyevin başkanları, başkan haqqında ümumilli liderimiz Heydər Əliyevin mətbuatda dərc olunan məqalələrdən başkanlar nəsrinə aid. Elm sahəsində xalqımızın dünya elminə öz töhfəsi ilə fəxr edə bilər. Nürəddin, Nəsrəddin Tusinin, Əbülhəsən Bəhmənyarın, Mirzə Fətəli Axundum, Abbas Qulağa, Başkanım və başqa mütəfəkkirlərin adları dünya elminə yaxşı məlumdur. O çitak getirmişəm yazısından. İndi sərkərdələr haqqında. Bizim general Səməd bəy Meymandarov, general Əliyağa Şıxlinski, Hüseyin xan Naxçıvanski, Həbib Səlimov, Cəfər Qulağa Başkanov, Abbas Qulağanın kişi qardaşı. Və digər dünya şöhrətli sərkərdələrimiz olublar. Biz onları böyük hörmət və ehtiram hissi ilə xatırlamalıyıq. Bunlar bizim tariximizdir. İndi musiqi sahəsində Tofiq Başkanov tarixi keçmişdə xalqımızın elmi və mədəni həyatında şöhrət qazanmış öz nəslinin ənənələrini layiqli davamçısı olaraq Azərbaycan musiqi mədəniyyətinə öz dəyərli töhfəsini vermişdir. Bunlar hamısı Heydər Əliyevin çıxışlarındandır. Onun qiymət vermədiyi cəmiyyət həyatında bir sahə yox idi. Yox. Amma mənə elə gəlir ki, mədəniyyətə, incisinətə daha böyük qiymət verir. Diqqət göstərirdi. Çox sevirdi. Musiqini çox sevirdi. Musiqini çox sevirdi. Belə teatrı da, rəssamlığı da çox sevirdi. Bir o barədə fikirlər var idi. Bir dənə də yaxşı misal çəkdim. Buyurun. Bəstəkarlar arasında soyuduğu mələ gəlir. Danışırlar bir-birinə. Niyazi Qarayev danışır. Qarayev Fikrətlə danışır. Bunlara bu hiss edəndə öz qərargahı var, onları qonaq çağırır hamısını, həyat yoldaşları ilə. Deyir ki, kim nə bacarır, gəlir özün məharətini göstərsən. Rahvar Cevkeç keçir, sevgilim çal, sevgilimi çalanda özü oxuyur. Tofiq Uyev dilindir sənə edir, o üzgüqlü üzüyüm hamısını oxuyur. Biri belə hərə öz məharətini göstərəndən sonra Həsən Həsənov doğru olur, onda katibdir. Bəli. Qayıdır Həsənə deyir, Həsən, biz bu qədər biz oturmuşuq, çalan çaldı, oynayan oynadı, oxuyan oxuyadı, biz sən niyə edin? Deyir ki, bu qədər çalan oxuyanın bir ərcalanın olar. Həsən Həsənə deyir, ərcalan var, ancaq ərcalandır. Deyir, ərcalan lazımdır. Bir nədə misal var, o qəzetdə də çıxmışdı. Moskvada, Orta Asiyada, deməli, sənətkarın konserti olub. O konsertdə, deməli, oxuyan öz dilində, hindi özbeydir, ya türkmandır, bilməm yadındadır. Bunları başlayıb oxumağa bir sözü təkrar ediblər. Eyni sözlər, amma rusca o bir pis çıxırdı. Ruslar başlayıb gülməyə, ələ salmağa. Heydər Əliyev özünə o yeri qoymur. Axırıcan qulaqçandan sonra gəlib o adamı təbrik edib ki, ürəyinə xalqı çözsün, ki, bunlar ona ələ saldı, ruslar. Bəli, mən eşitmişim, hətta siyasi büro üzvlərindən də gülən olubdu, amma Heydər Əliyev gülmür, diqqətlə qulaq olsun. Gülmür. Axırı qədər. Bu da bu onun böyük insanlığıdır. Bəli, bəli. Hələ insan olursa, adam heç bir xətirə deymirdi. Bunlar belə. Heydər Əliyevin, deməli, mənim tamaşalarımda çıxışı çox, necə deyərlər, belə ürəyimə yatan sözlər indi də yadımdadır. Mənə deməli, şöhrət ordeni verəndə dəvət eləmişdi öz qərargahına. Orada bütün bizim sənət dostları, məsələn, Tahir Salahoza, hamısı oradaydı, ordeni alanlar. Dedi ki, mən bilirəm ki, burada əyləşənlərin ürəkləri doludur.
öz minnettarlığını Azərbaycan dövlətinə deməlidirlər. Amma vaxtın azlığından mən bir iki nəfərə söz verə bilərəm. O da imkan dairəsində icazə indi. Bəli. Bir, mən də oturmuşdum dalda. Lap. Gördüm o vaxtı humanitar şöbənin müdiri Fatma Abdullahzadə gəldi yaxına ki, Heydər Əliyev iki adama söz verir. Biri sənə, bir də xalçaçı Kamil Əliyevə. Deyim, çox sağ olsun, amma mən hazırlaşmamışam. Ötəri olaraq vaxt gəldi, məni çağırdılar. Heydər Əliyev qolumdan tutub ordeni təqdim edib, təşəkkür bildim. Orada da çıxışım oldu. O çıxışı da Heydər Əliyevin deməli kitabları çıxıb. Heydər Əliyev mədəniyyət və mədəniyyət kitabı. Sonra irsimiz mədəniyyətimiz. Onda ayrıca çıxıb. Şəkillərimiz də çıxıb. Yəni demək istəyirəm, orada danışılımdan birinci növbədə öz təşəkkürümü bildirdim. Ordenə layiq olduğuma görə. Ondan sonra deyim ki, Heydər Əliyev, mən bu yaxınları və kitabım çıxıb kitabı getirmemişim. Bəstəkar haqqında söz. Çox diqqətlə qoyulsun, görsən nədir? Dedim ki, kitabını açanda titrdən qabaq Heydər Əliyevin Tofiq Bakanovu göndərdiyi ünvanıma göndərdiyi məktublar başlayır. Qolumuzu çəkdi. Açdı baxdı. Başını belə edir. Yəni, təsdiq edirdik. Yəni, dedim ki, mən Azərbaycan bəstəkarlarının adından sizə böyük minnətdarlığımı bildirəm. Siz Azərbaycan tək mənə yox, Üzeyir Hacıbəyovun təməl daşı qoyduğu bəstəkarlar itibarını, deməli, bəstəkarlarının qiymət edirsiniz bu ordenlə. Yəni, biz çalışacağız ki, bundan sonra da bunu ləyaqətlə davam etdirik. Və orada dedim ki, bir də bu yaxınlarda 3-4 dəfə Şimali Kipirdə olmuşam. Prezident Rauf Dəntaşın deməli, dəvəti ilə. Ax, indi də bu yaxınlarda gəlmişəm. Bu yaxınlarda deyəndə ki, 1978-ci il 10 mayda mənim müəllif konsertim oldu. O müəllif konserti sizin anadan olmağınız münasibəti ilə orada konsert verdim. Dedim, sizin anadan olmağınız münasibəti ilə mənim orada deməli, müəllif konsertim oldu. Çox uğurlu keçdi və çox gözəl də qarşıladılar. Oranı qarşılayan gələnlər bütün dünyanın nümayəndələri, Amerikadan var, İngiltərədə, Almanya, Fransa və yaxud belə. Bunlar hamısı əyləşmişdi. Mən də oradan çıxış elədim ki, bu günləri bizim ümumilli lider, bizim möhtərəm prezidentimiz Heydər Əliyevin anadan olmasını getirmiş bir şeyliyilə əlaqədar olaraq təbrik edirəm. Bütün zal durdu ayaqsa, əl çaldılar. Sonra gətirdim kitabı, birini də verdim Rauf Dəntaşa. Sonra Rauf Dəntaş da latınca oxuyurdu, o yazını oxudu. Mənə qayıtdı, dedi ki, siz xoşbaxt xalqsız. Çünki sizin bacarıqlı, dünya şöhrətli, İslami siyasi rəhbəri Heydər Əliyev kimi prezidentiniz var. Cəmaata bunu tərcümə edəndə yenə gəldilər, mənə yaxınlaşdılar. Dedilər, bizim adımızdan xahiş edirik, Azərbaycan prezidenti Heydər Əliyevi təbrik edək. Bunu da dediyim, çox xoşuna gəldi. Sonra da getirdim ona, kitabı bağışladım. Dedim, xahiş edəm, bunu qəbul edirsə, aldı, təşəkkür bildirdi. Sonra mahnılarım vardı, dediklər. 15 mahnı biri ayrıca idi. 15 romans da Abbas Qulağa Baykan sözlərdən yazılmış romanslardır. O çevirdi mahnıları, romansları. Onun üçün verəndə çox sağ ol dedi, onları aldı. Qəbul elədi. Qəbul elədi. Bir də ona can sağlığı arz edəndə dedim ki, Heydər Əliyevic, Azərbaycan bəstəkarlarının içində siz 1973-cü ildə mənə
deməli, əməkdən incisən xadimi verən siz olmuşsunuz. Sizin rəhbərliyidir, düz. Sonra 30 il bundan qabaq mərhum atam Əhməd Bakıxanovun deməli, xalq artisti almağına da siz rəhbərliyimsiniz. Qol çəkmək. Bax, bu bəli. Heydər Əlinin öz qolu ilə verdiyi qiymət Əhməd Bakıxanov xalq artisti. Bunlardan böyük nə ola bilər? Onun da ləyaqətli davamçısı, hörmətli prezidentimiz İlham Əliyevin də bizim nəslində olan Abbasqulu Bakıxanovun 220-liyin keçirilmək üçün sərəncam verdi. Eləcə də bu yaxınlarda Əhməd Bakıxanovun 130-liyinə sərəncam verdi. Bunlar hamısı mənim üçün bir tarixi əhəmiyyət daşıyır. Bu da 130-lik bunlardır. Bax, bu da Əhməd Bakıxanovun 130-liyinə verilmiş İlham Əliyevin sərəncamı. Sonra dəfələrlə bizim hörmətli o vaxtı prezidentimiz Heydər Əliyevin də yazıları mənim haqqımda qəzetlərdə çap olunub, qəzet kitablarda çap olunub. Mən də özümə borc vermişəm Azərbaycan mədəniyyətinin əlaqədar Heydər Əliyev haqqında məqalə çıxıb. Azərbaycan mədəniyyətinin misilsiz himayədarı. Bəli. Heydər Əliyev. Bəli. Bəli. Yəni demək istəyirəm, bu heç mənim ona böyük necə dedi, yadigarım nə olacaq? Ondan sonra mənə necə elə bilən Dilətovi sən bir əsər yaz ki, Heydər Əliyevə layiq olsun. Mən də onun haqqında poema yazdım. Simfonik poema. Bəli, simfonik poema. Bu poema iki variantda gedir. Həm açıq kasetlərdə, həm də ekranlaşmış. Ekranlaşmış ki, ilk dəfə mən Naxçıvanda göstərdim. Böyük uğurla. İndi o diski mən getirmişəm bura. İnşallah bunu mütləq mən istəyəcəm ki, televiziya tamaşaçıları da baxsınlar. Təqdim olunlar. Fikirlərini düşünürlər. Mən dediyim hələlik çox da istəmədim vaxtınızı. Bizim Azərbaycan bəstəkarlarının tarixi başlayır Üzeyir Hacıbəyevdən. Üzeyir Hacıbəyev məktəbi çox gözəl bəhrələr verir. O vaxtı bəstəkarlar yarışır. Kimlərdir? Qara Qarayev, Cövdət Hacıyev, Fikret Əmirov, Seyid Rüstəm Omahni janında və Niyazi, sonra gələn Əşəb Abbasov, Süleyman Ələsgərov, sonra gələnlər Arif Məlikovdur, Vasif Adıgüzəlovdur, Xəyyən Mirzizadəydi. Yəni demək ki, bu məktəb çox gözəl məktəb olub, Üzeyir Hacıyev məktəb. Onun davamçısı Qara Qarayevdir. Qara Qarayevin tələbələrinin əsərləri bütün Azərbaycandan da kənar, xarici ölkələrdə hər yerdə təmsil olunurdu. Demək olar ki, hal-hazırda da indi Üzeyir Qara Qarayevin yetişdirmələrindən professor xalq artisti Pirəncisi Əlizadə rəhbəri edir. Bəstəkarlar İttifaqını çalışır ki, o devrə necə də dəvri aid olsun. Eləcə də yəni, var. O səviyyəni qoruyursa adamlar. O səviyyədə qalsın. Bəli. Onun deməli, yaratdığı seksiyaları var. Simfoni musiqi, musiqi səhnə əsərlərinə əlaqədar. Sonra kamera instrumental. Bunlar şöbələrdir. Əsərlər orada deməli, dinlənilir və ondan sonra orada icazə alandan sonra onu ifa olunur, çap olunur. Amma mənim biraz narahat edən mahnı janrıdır. Mahnı janrı əvvəlki səviyyədədir. Fikrət Əmirov rəhmətli deyərdi ki, Topik, nə yazırsan yaz, böyük əsər, kiçik əsər, əsərin ünvanı olsun. Yəni, bilinsin ki, bu haranın məhsuludur. Azərbaycanındır, Gürcüstanındır, Özbekistanındır. O doğrudur. Bəli. Məsələn, indi düzdür, musikçilər bilir bunu, əsəri verəndə heç soruşmadan deyirsən ki, bu Fikrət Əmirovdur. Onun yaratdığı stildən. Bu Üzeyir Hacıbəyovdur, bu Qara Qarayevdir. Hətta sonra gələnlərdən Süleyman Ələsgər onun yazdıqları o saat bilir. Amma indi hal-hazırdır ki, biraz
Mənə belə gəlir ki, buna diqqət yetirməlidir. Bizim necə deyə bəstəkarlar da sonra yəni Mədəniyyət Nazirliyi də yaratsın elə bir necə deyə şöbə ki, o radioda, televiziyada necə deyə öz başınalıq olmasın. O mahnıların çoxu hesab edirəm ki, yox dərəcəsindədir. Açıq sözü, yadda qalmır. Azərbaycan musiqisinin hiç dəxli yoxdur. Mən bir dənə narahatçılığım odur. Bunu da eləsələr, bir ürəyimiz sakit olar. Doğru müəllim, sizi burada görmək xoşdur bizim üçün. Yenə görüşər inşallah. Amma bir şey, biz oxucularda da məlumat verək, yaradıcılıqla məşğul olursunuzmu? Axır vaxtlar nə yazırsınız? Valla, mən də o qədər əsər yazmışam ki, onu çıxışlarımda, Topik Quliyevdə, Arif Məlikovdə deyir ki, bu rekordu heç kim necə deyirlər, yaza bilməz. Tofiq Bakıxanovun 26 ayrı-ayrı deməli, alətlər üçün, orkestrindən konsertlərim var. Böyük miqdardır. Evet. Həm keyfiyyət, həm kəmiyyət eynidir. Ondan başqa 26 kamera əsərim var, böyük-böyük əsərdir. Hərəsi yarım saat gedən əsər. Bu, tək Azərbaycanda yox, bütün dünyanın çox yerlərində yazılır. Ümumiyyətcə, mən çox yazmışam. Hal-hazırda mən əsərlərimin nəşri ilə məşğul olan, eyni zamanda mahnılar məcməsi hazırlamışam. Birinci çap olunub Naxçıvanda, ikinci, üçüncü gün hazırlamışam ki, öz fəaliyyətlərdə o nəşr olmuş mahnıların sözləri ayrıca, ayrıca da melodiyaları yazıb. Onu öz fəaliyyətlə oxuya bilsin. Ola nə məşğulam. Yazıram, davam elətdirirəm. Bu da mənim üçün bir növ məşğuldur. Çünki böyük əsərə ehtiyac yoxdur. Mən verilişin əvvəlində dedim ki, bizim studiyamızın ən hörmətli nüfuzlu qonaqlarından biri də sizsiz. Amma bizim tamaşaçılarımıza bu hörmətli nüfuzlu qonağımızın sözü nə olacaq? Xalq televiziyasının tamaşaçılarına fikirləriniz, arzularınız, istəkləriniz? Mən bilirəm ki, tamaşaçılar həmişə televiziyanı izləyirlər. Ələlxüs mədəniyyət. İndi bu yeni açılmış kanal bir daha bizim necə incəsənət xadimləri üçün də bayram olacaq. Çünki bilmədiyi əsərlərini çatdırsınlar xalqımıza. Bizim borcumuz xalqa xidmət eləməkdir. O xidməti eləmək bizə Heydər Əliyev tərəfindən deyilir ki, Azərbaycan xalqına xidmət eləməlisiniz, ləyaqətlə. Biz də çalışacaq ki, tamaşaçıları razı salaq. O da bizi üçün böyük mükafatdır. Mənim mərhum atam deyər ki, mənə qiymət verən xalqdırsa, o mənim üçün böyük mükafatdır. Ondan böyük mükafat ola bilməlisiniz. Çox sağ olun, təşəkkür edirik, var olasınız. Yaxşı ki, gəldiniz, yaxşı ki, varsınız və yaxşı ki, bizim belə böyük sənətkarlarımız var. Çox sağ olun, hörmətli tamaşaçılar. Bizim bugünkü verilişimiz bununla da başa çatır və əminik ki, başqa qonaqlarımız da olacaq və Tofiq müəllimi də payızda növbəti dəfə studiyamıza dəvət edəcək. Sağ olun, gələn görüşlərə dək.